Bugün bizim müzakirə elədiyimiz məsələ Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktı xalqımızın taleyində, onun gələcəyində çox mühüm bir sənəd, çox mühüm bir qərar olacaq. Və deməliyəm ki, bu günləri bu sənədin, bu aktın müzakirəsinə gəlib çıxmaq əlbəttə heç də asan olmayıb. Bu yolda xalqımız 10 illərlə ağır, çətin, mürəkkəb mübarizə yolu keçib, 10 minlərlə qurban verib. Əlbəttə, bu günləri biz bu aktı müzakirə etməklə özümüzü daha məsuliyyətli vəzifələrin həyata keçirilməsinə hazırlamalıyıq. Yəni, biz bu günləri onu dərk eləməliyik ki, Konstitusiya aktının qəbul edilməsinin müzakirəsi çox çətin, çox mürəkkəb, çox ziddiyyətli bir şəraitdə keçir. İndi imperiyanın dağılması prosesi eyni zamanda xalqın ağır güzəranı ilə onun vəziyyətinin, yaşayışının durmadan çətinləşməsi ilə səciyyələnir. Və belə bir şəraitdə korrupsiyaçılar, xəlvəti iqtisadiyyatla məşğul olanlar, əl qol açıblar və bütün bunlar əsl müstəqilliyə gedən yolları çətinləşdirir və bizim siyasi qanunlarla, qərarlarla bərabər həm də Respublikanın sosial-iqtisadi inkişafını təmin edə bilən, onu edə bilən, xalqın yaşayışını, rifah halını yaxşılaşdıra bilən, dövlət sərhədlərimizi qorunmasına imkan verən, xalqımızın həyatını qorumağa imkan verən qanun və qərarların qəbul olunmasına çalışmalıyıq. Mənə elə gəlir ki, bizim Konstitusiya aktının qəbul olunması ilə əlaqədar yaxın günlərdə yubatmadan Nazirlər Kabinetinin yeni strukturunun yaranmasına nail olmalıyıq. Biz əvvəllər ittifaq tabeliyində olan müəssisələrin, təşkilatların Respublikanın yurisdiksiyasına verilməsinə nail olmalıyıq. Müvafiq yeni nazirliklər və komitələr yaradılmasına çalışıb həll etməliyik. Biz eyni zamanda xarici münasibətlər sahəsində, diplomatik əlaqələr sahəsində mühüm addımlar atmalıyıq və xarici dövlətlərlə səfirlik və konsulluq əlaqələrinin yaranması üçün əməli işlər görülməlidir. Və bu günləri əlbəttə müstəqillik aktının qəbul edilməsi və bu yolda atılan addımlar içərisində mən çox mühüm bir problemin də qarşıda durduğunu qeyd eləməliyəm. Bu problem Azərbaycanda təhsilin milli ənənələrə, ümumbəşəri dəyərlərə əsaslanaraq yenidən qurulması, yenidən təşkil olunmasından ibarətdir. Çünki əgər biz həqiqətən təhsili, elmi yenidən qura bilməsək, həqiqi müstəqilliyə, həqiqi cəmiyyətin keyfiyyət dəyişikliklərinə nail ola bilmərik. Bu barədə demişəm, başqa deputat yoldaşlar da deyib və bizim bu günləri müzakirə elədiyimiz Konstitusiya aktının 7-ci maddəsində də belə bir düzgün fikir vardır ki, Azərbaycan xalqı özünün suveren hakimiyyətini bilavasitə referendum vasitəsilə həyata keçirməlidir. Və bu günləri həqiqətən belə bir sual doğur. Əgər hər hansı ciddi xalqın tali yüklü problemini, məsələsini həll etmək bilavasitə xalqın ümumi səs verməsi ilə, referendum yolu ilə həll edilirsə, nə üçün biz Azərbaycan dövlət müstəqilliyin bərpası haqqında bəyannaməni qəbul etdikdən sonra bu günləri İnanıram ki, onu biz qəbul eləyəcəyik. Müstəqillik haqqında konstitusiya aktını qəbul edəndən sonra bu hüquqi sənədlərin ümumxalq referendumu yolu ilə təsdiqinə nail olmayaq və nə üçün bu məsələ yubansın. Çünki bildiyiniz kimi, referendum yalnız 2 ay qabaqdan Ali Sovetin qərarı ilə keçirilə bilər, ən tezi. Ona görə də biz yubatmadan bu məsələni həll etməliyik. Və heç olmasa dekabrın axırında ümumxalq referendumu yolu ilə
Biz Azərbaycanın dövlət müstəqilliyini təsdiq etdirməliyik və yalnız mənə elə gəlir ki, ondan sonra bugünləri bizə verilən sənədlərdə var ki, Birləşmiş Millət Təşkilatına müraciət, dünyanın dövlətlərinə müraciət, keçmiş SSR-yə daxil olan suveren dövlətlərə müraciət və biz Azərbaycanın dövlət müstəqilliyinin tanınmasını əgər Birləşmiş Millətlər Təşkilatına xahiş eləyiriksə, ora bir üzv kimi, müstəqil bir hüquqi subyekt kimi daxil olmaq istəyiriksə, onda biz bunu xalqın referendumu vasitəsilə təsdiq elətdirməliyik. Və nə qədər gec deyil, bu məsələni mənə elə gəlir ki, Ali Sovet özünün gündəliyinə salıb həll etməlidir. Lakin mən başa düşə bilmirəm ki, avqustun axırında da bu barədə təklif verdik. Lakin bu məsələ heç deputatların səs verməsinə də qoyulmadı. Və mən hesab eləyirəm ki, nə qədər ki, biz bu məsələni deputatların müzakirəsi ilə, səs verməsi ilə gündəliyə daxil edib bu barədə qərar qəbul eləməmişik, bizim müstəqillik sahəsində əlbəttə siyasi cəhətdən attığımız addımların səmərəsi az olacaq. Lakin hamımızın məqsədimiz birdir. Azərbaycanın dövlət müstəqilliyinin, həqiqi müstəqilliyinin, tam iqtisadi, siyasi müstəqilliyinin əldə edilməsinə nail olmaq. Bir halda ki, belədir, ona görə də onda xahiş elərdim həm sədrdən, həm də ki, deputatlardan bu məsələyə öz münasibətini səs vermə yolu ilə bildirsinlər. Sağ olun. Bütövlükdə qanun layihəsini səsə qoyuruq. Bir dəqiqə vaxt verək. Bayırda olan deputatları da xahiş edək, çünki bu tarixi bir sənəddir. Xahiş edirəm. Mən yerimdə oturə bilərəm. Mən yerimdə. Yox. Söz verməsin buranı. Səs verməyə başlayaq. Başlayırıq səs verməyə. Bütövlükdə qanun səsə qoyulur. Thank you.